Mehman müəllimdir, Mehman Alışanov. Azərbaycan futbolunun tanınmış veteranlarından, veteran futbolçularındandır. Mehman müəllim, gəlmişik hal-hazırda Mingəçevir stadionundayıq. Görürsünüz, Mingəçevir stadionudur. Vaxt vardı bu stadionlar hər zaman dolulardı, anşlaq olardı. Yəni 5000 azarkeş tutumuna malik olan bir stadionuydu. Lakin hal-hazırda bu stadionlar boşdur, elə çempionat dövründə də, energetikdə də. Bilirsiniz, energetik birinci divizyonda çıxış edir, Mingəçevir klubu da axırıncı yerlərdə gedir. Ümumiyyətlə, stadionların oturacaqları da lazım səviyyədə deyil, qırıqlar çoxdur, bərbat yerlər var. Stadionun ot örtüyünü görürsünüz, tamamilə, deyərdim ki, yararsız bir vəziyyətdədir. Otlar artıq, deyərdim ki, stadion futbol oynamaq üçün əlverişli deyil. Azərbaycan futbolunun tanınmış veteranlarındandır Mehman Alışanov. 1989-cu ildə avtomobilçilikdə, eyni zamanda ondan sonra Kürnür klubunda və digər komandalarda oynamış bir Azərbaycanlı futbol ulduzu deyərdim. Mehman müəllim, ilk öncə tarix barədə danışardıq. 89-cu ildə səfər əmrləmişə gəlmişsiniz, çıxış eləmişsiniz avtomobilçilik klubunda. 86-cı ildə. Hə, çıxış eləmişsiniz orada. Bir də o xatirələrlə danışırdınız. Bilirsiniz ki, Kürnür Kəpəz qarşılaşması hər zaman böyük bir ajitasiya səbəb olurdu. Çox maraqla izlənilirdi. Avtomobilçi Kəpəz qarşılaşmaları idi. Yəni 84-cü, 85, 86-cı illərdə çox təzyiqli oyunlar olurdu. Millət əlindən tərpənmək olmurdu. Həm Gəncə azarkeşləri, həm Mingəçevir. 86-cı ildə mən gəlmişəm bura. Yəni Ukraynanın Lugan şəhərində idim mən onda. Zarya komandası var orada, hal-hazırda da. Orada oynayırdım. Orada oxumuşam, orada da oynayırdım. Allah rəhmət eləsin. Anatoli Banişevski o vaxt məni gördü burada və israrla tək elədi ki, mən burada Mingəçevirdə öz şəhərimdə oynayayım. 86-cı ildə gəldim. İlk dəfə Kəpəzlə burada mən elə bir belə möhtəşəm, təzyiqli, belə bir cəmaat əlindən tərpənmək. Adam özü şey olurdu ki, nətər mən çıxıb oynayacağım, cavan uşaq, nətər çıxıb oynayacağım bu boyda millətin qabağında. İlk dəfə 86-cı ildə oldu. Sonradan mən 89-cu ildə Qarabağa getdim. Qarabağla eyni epizodda Gəncə azarkeşi gəlirdi Ağdama, Ağdam gelirdi Gəncəyə.